barəsində 342.2 maddəsindən cinayət işi açılan, hal-hazırda istintaqı gedən general-mayor Azər Əliyev yüksək vəzifəyə təyin edilibdir. Halbuki Kəlbəcər uğrunda döyüşənlərin, Murov uğrunda döyüşənlərin orada şəhid olmasının, yaralı vəziyyətdə döyüş meydanında qalmasının əsas səbəbkarlarından biri general-mayor Azər Əliyevdir. Əgər general-mayor Azər Əliyev bu gün yüksək vəzifəyə təyin olunursa, o demək ki, oradakı şəhidlərin qanı batırılıbdır. Biz bilirik ki, burada hərbi prokurorluqda həmin şəxsin barəsində cinayət işi var. O araşdırmada artıq bir neçə müddətdir ki gedir. 9 ay müddətində həmin cinayət işi ilə bağlı heç bir iş görülməyibdir. Xəqani Cəbrəlov, Azər Əliyev rahat-rahat gəzir, amma bizim şəhidlərimiz torpağın altında çürüyür. Bütün Murov uğrunda döyüşənlərin, Kəlbəcər uğrunda döyüşənlərin valideynləri, yaxınları bilir ki, Murovdakı oradakı özbaşınalığı, Murovdakı rəzalətin səbəbkarı Xəqani Cəbrəlovdan Azər Əliyevdir. Nəyə görə Azər Əliyevlə Xəqani Cəbrəlov cəzalandırılmır? Orada bizim şəhidlərimiz aylarla döyüş meydanında qalıbdır. Yaralılar qanı axa-axa təxliyə edilməyibdir. Yaralı vəziyyətdə döyüş meydanında qoyub çıxıb gəliblər. Bunun da səbəbkarı Azər Əliyevdir. Bugün Murovda hələ də nəşi qalan şəhidimiz var. Şəhidlərin nəşini vaxtında çıxartmadılar. Gedib oradan çıxartmadılar. Ərazi minalı olduğu halda Azər Əliyev məcbur eləyibdir bizim qardaşlarımızı. Həmin əraziyə zorla onları göndəribdir. Onların arxadan atəş dəstəyi kəsilibdir. Onların təminatı kəsilibdir. Arxadan kömək istəsələr, kömək göndərilməyibdir. Biz bu gün məcbur qalmışıq ki, bunu mətbuatın önündə deyək ki, nəyə görə Murov özbaşınalığına səbəb olan, Murovdakı biabırçılığa səbəb olan Azər Əliyev xeyrola yüksək vəzifəyə təyin edilir. Azər Əliyev çıxsın şəhid ailələrin qarşısına, burada şəhid ailələrinə cavab versin ki, bu idarədə 342.2 maddəsi ilə barəsində cinayət işlənən Azər Əliyev xeyrola baş əməliyyat idarəsinin rəhbəri təyin olunubdur. Hərbi prokurorluqdan maraqlanın, Murova açılan cinayət işində Azər Əliyevin adı keçir. Cinayət maddəsi 342.2-dir. Hal-hazırda da həmin cinayətlə bağlı istintaq gedir. Döyüş vaxtı təminatların satılmasıdır. Generatorlar satılıb, siqaretlər satılıbdır. Döyüş vaxtı müxtəlif texnikalar var ki, onlardan istifadə edilməyibdir. Niyə atəş dəstəyi kəsilibdir? Və son məqamda nəyə görə yüzlərlə yaralı və şəhid döyüş meydanında qoyub qaçıblar? Azər Əliyev hara baxırdı? Bizim şəhidlərimizin boynundan iplə postları asanda Azər Əliyev özünə güllə vurub öldürməli idi. Əgər şərəfli general elə eləməlidir. Amma bizim qardaşlarımız aylarla qaldı Murovda. İndi Azər Əliyev yüksək vəzifəyə təyin olunub. Belə görürük ki, xəyanətkarları, satqınları yüksək vəzifələrə təyin edirlər. Nəzməddin davamçıları bugün yüksək vəzifələrdədir. Ona görə də sabah bizim qapımızı döyüb bizdən əsgər istəməsinlər. Mən qardaşımı cüdaza verənlərin yüksək post tutduğu orduya əsgər vermək istəmirəm. Çünki mənim qardaşım sırf Azər Əliyevin uzbatından cüdaza gedibdir. Mənim qardaşım yaralı olduğu halda onu hospitala gəlməyə imkan vermibdir. Sağ qaydanlara Azər Əliyev deyib ki, siz niyə sağ qayıtdınız, siz niyə ölmədiniz? Onların məqsədi Murovda uğursuzluq yaratmaq və müharibənin dayandırılması idi.